yoxluğuna alışdır git. Bir dəfəlik gedirsənsə qəfil getmə. Yavaş-yavaş yoxluğuna alışdır git. Sənsizliyi damla-damla qat ömrümə. Sənsizliyi həyatıma qarışdır git. Keçmirdimi ömrün günün xoş mənimlə? Olmurdumu bir sevincim beş mənimlə? Get. Nə beyni bu ürəyə düşmən elə, nə də ağlı hisslər ilə yarışdır. Get. Sevgilərin dörd mövsümü bir fəsildir. Ayrılığın bircə anı, bir əsirdir. Üsürüyü kəsrəti ilə milyon ildir. Ayaq saxla. Öncə bizi barışdır, get. Günəş batır, şəfəq sönür. Ötüşür vaxt. Hicran adlı o mənzilə çatırıq, bax. Gəl, ovcuma bir körpəcə ümid bırax. Tək qalmayım. Məni onunla tanışdır, get. Qürurun aldı səni qanadına. Sən də elə sarıldın ki inadına. İmza attın ayrılığın sədinə. Nə deyim ki? Ta etmisən bir işdir. Get. Bir dəfəlik gedirsənsə qəfil getmə. Yavaş, yavaş. Yoxluğuna alışdır, get. Yavaş, yavaş yoxluğuna.